Qubanın Tüləkərən və daha 6 kəndinin sakinləri yol problemindən əziyyət çəkirlər. Şikayətçi sakinlərin sözlərinə görə uzun illərdir istifadədə olan yol heç vaxt əsaslı təmir edilməyib. Yayda toz, qışda isə palçıq səbəbindən yolda hərəkət etmək mümkün olmur. Mən 60 yaşım var. Mən anadan oldu, belə yol görmüşəm. Başqa yolumuz olmayıb. Bu sovetlikdə, bu icra nümayəndələrində 5000 nəfərə yaxın əhali yaşayır. Ya qazımız yoxdur, ya yolumuz yoxdur. Adı Quba rayonu mərkəzinə gedib gələndə biz 20-30 manat təmirinə pul çıxırıq. Gündəlik bu təmir ehtiyacı var. Mən şəhid atasıyam. Bu müharibədə, vətən müharibəsində oğlum Bayi Sayıb Ceyhun şəhid olub. Öz uşağımın adına bulaq çəkdirmişəm. Cəmaat kömək eləyiblər, bulaq çəkdirmişəm. Bulaq çəkdirmişəm. Ancaq ki, bu yol qırağında olduğuna görə maşınlar, keçən maşınlar necə yavaş görsələr, necə çalışdılar da bu bulaq, bu şəhidin şəkli toza bulaşır. Bir hər gün bulağı təmizləyir. Düzdür, borcumuz təmizləmir. Ancaq ki, bizim yolumuz asfalt olsa, bir bağlacım asfalt olsa, heç olmasa yenə ürəyimizi təsəlli taparıq. Düzdür, yolumuz 15-16 kilometr rayon mərkəzindən. Ancaq asfalt olunmalı yol cəmi 6-7 kilometrdir. Yəni bu yol düzəlsə bizim xərcimiz də gedməz, cibimizdə qalar da, pulumuz cibimizdə qalar. Və həm də ki, bizim bu zonada çoxlu qazilər var, şəhidlərimiz var. Bunlar da nəzərə almaq lazımdır. Yəni bizim bir arzumuz budur ki, yolumuz düzəlsin. Düzdür, başqa var çatışmazlıqlarımız çoxdur, amma əsas yol məsələsidir. Sakinlər bildirir ki, yolun təmiri ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət ediblər. Bununla belə müsbət nəticə əldə edə bilməyiblər. Biz dəfələrlə müraciət eləməyimizə baxmayaraq, ancaq bizim yolumuza əncam çəkən bir adam olmayıb. Düzdür, söz veriblər, ancaq ki, söz veriblər. Ancaq əməllərdə heç kəs əməlləmir bu yola. Mən ərzə ilə də müraciət eləmişəm icra başçısına. Bir həftə olar. Başçının ərzinə müraciət elədim ki, siz keçən il bizə söz verdiniz ki, bu yol düzələcək. Amma hələ də bir düzələn bir şey yoxdur. Amma başçımız da elə də pis insan deyil. Biz deyə bilmərik ki, başçının əziyyəti yoxdur. Quba rayonunda böyük bir əziyyəti var. Amma bizim yolumuzu xahiş edirik. Xahiş edirik ki, bizim yolumuz düzəlsin. Burada 7 dənə kənd var. Bütün cəmaat hamısı əziyyət çəkir bu yolda. Məsələ ilə bağlı Quba rayon icra hakimiyyətindən bildirildi ki, sözü gedən yol avtomobil yolları dövlət agentliyinin balansında olduğu üçün təmir işlərini də bu qurum görməlidir. Yolun nə zaman təmir ediləcəyi ilə bağlı avtomobil yolları dövlət agentliyinə müraciət etdik. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəzəfli bildirdi ki, qeyd edilən yol təmirləri ehtiyacı olan yolların siyasına daxil edilib və tədbirlər planına uyğun olaraq maliyyə vəsaiti ayrılan kimi həmin yolda da təmir bərpa işlərinin aparılması tərəfimizdən nəzərdə tutulur. Lakin Anar Nəcəfli yolda təmir işlərinin nə zaman başlanacağını açıqlaya bilmədi. Hər halda əsas odur, yolun təmiri nəzərdə tutulub. Minə dözən minbirə də dözər, odur ki, sakinlərə bir qədər də səbr etmək düşür.